Olmayasan. Həyat budur. Bütün insanlar, mən sizə müjdə verirəm. Dale Carnegie kimi sizi aldatmıram. Mən sizə müjdə verirəm. Burada oturanların hər biriniz məğlubiyyəti təcrübə edəcəksiniz. Ya etmisiniz, ya edəcəksiniz. Ağsaqqallar durub mənə sözümü təsdiq eləyərlər ki, həyat ancaq uğurlardan ibarət deyil. Həyatda mütləq məğlubiyyət olub ya olacaq. Qaçılmazdır bu. Hansısa məqamlarında məğlubiyyət olacaq. Allah özü belə tənzimləyib dünyanı, belə qurub dünyanı. Allah özü çətinliyə salır ki, çalxalasın, görsün sən kimsən. Özü bilir, sənə göstərsin, sən inkişaf eləyəsən. Çətinliyə salır ki, arxasında əvəz versin. Hər bir çətinliyin arxasında bir nə qədər hədiyyə gizlədib. O çətinliyi sadəcə aşırsan, dalıca o mükafatların qapısı açılır sənin üçün. Həyat budur. Həyatdırsa sıxıntısı olacaq. Mən bu barədə Ramazan ayında çox danışmışam. Deyir, inşallah ki, heç bir pis gün görməyəsən, inşallah 1000 il yaşayasan, dualarımız budur birinin ad günündə. İnşallah ki, heç bir problemin olmasın, bütün arzularına çatasan. Alladırsan sən onu, yalan deyirsən, o heç bütün arzularına mümkün deyil çatsın. Mümkün deyil. Dünyada bir dənə də adam tapılsın ki, bütün arzularına çatsın. Deyirən ki, inşallah problemlər qabağına çıxacaq, inşallah o problemləri həll eləyəsən, o problemlər səni məyus eləməsin, inşallah, inşallah olacaq da, inşallah, yəni Allah istəsə, Allah da istəyib, elan da eləyib bizə. Quranında da bizə deyib ki, ləqəd xələqnəl insanə fi kəbəd, biz insanı çətinlikdə yaratdıq. Biz insanı çətinlikdə də əziyyət vermək üçün yaratmadıq. Çətinliyin fəlsəfəsi var, o fəlsəfəni anla, o fəlsəfəni başa düş. Hər bir çətinliyin hikməti var. Amma çətinlikdən qaçmaq ki, bəzi gənclərimizdə var, çox pis xüsusiyyətdir. Çox pis xüsusiyyətdir. Çox mənfi xüsusiyyətdir. O saat təqsirkar axtarırıq, işim alınmadı, filan kəs elədi. Ola bilər 5 dənə də günahkar tapılsın, amma Allahın da əli var axı. O günahkarı lap danlaya da bilərik, cəzalandırmaq vəzifəmizsə cəzalandıra bilərik, yəni qanuni yolla. O öz yerində, amma Allahın da əli var ki, Allah istəyir ki, 10 işdən 5-i də hərdən düzəlməsin gərək. Bəzən də onu da düzəlmir. Onu da düzəlmir. Ondan sonra ona dözürsən, yavaş-yavaş məyus olmursan, yoluna davam edirsən, görürsən ki, düzəlir. Hər bir çətinliyin hikməti var. Çətinlikdən qaçmaq çox pisdir, gənclərdə olsa çox-çox pisdir. Lap pisdir. Hamı istəyir ki, bir günə hər şey əldə eləsin. Hamı istəyir ki, buna gəlsinlər, aparsınlar bir yaxşı maaşla iş versinlər, otursun kabinetdə işləsin bir gün içində. Belə yanaşma ilə yanaşmayaq həyata. Hədisdə var, İmam Baqir əleyhissalam buyurur ki, bir çörəyin hazırlanmasına baxın, demişəm bunu sizə. Nə qədər adam əziyyət çəkir ki, bir dənə çörəyi yeyək biz. Nə qədər, Allah özü belə eləyib. Ondan sonra fəlsəfəsini açıqlayır. İmam Baqir əleyhissalam deyir, bir yerə qonaq getsən, bir gün qalsan, desələr ona heç nə əl vurma, otursan, ye, iç. 2 gün, 3 gün, axır özün bezərsən, deyərsən ki, bir qoyun mən də bir iş görüm də, darıxdım. İnsan, əmək insanın cövhəridir deyirlər. İnsan, zəhmət insanın zatındadır. Əziyyət həyatın bir hissəsidir. Belə tərbiyə eləyək uşaqlarımızı, çox naz nemətə qərq eləməyək. Əli əleyhissalam deyir, o deyir, görmüsünüz, tufanların qabağında dayanan ağaclara baxın, necə möhkəmdirlər. Dağda, vəhşi təbiətdə olan ağaclar. Amma bağda bəslənən ağac bir dənə külək gəldi, xarab eləyir onu. Amma o möhkəmdir, özünü misal çəkir Həzrət Əli əleyhissalam. Uşaqlarımızı da belə tərbiyə eləyək ki, çətinlik görən kimi sarsılmasın, məyus olmasın. İntiharlar, məsələn, intihar nəyə görədir? O qədər, hamısında eyni səbəb deyil təbii ki, müxtəlif səbəblər ola bilər. Biri də budur ki, həyat haqqında düzgün təsəvvürü yoxdur. Naz nemət içində birinci sıxıntı deyir, niyə belə oldu? O niyə sualının cavabını tapmalıdır ki, niyə, yəni belə olmasa təəccüblüdür. Belə olmalıdır elə. Həyat budur. Həyat budur ki, çətinliklər, sınaqlar olsun. Əli əleyhissalamda olsan, Həzrət Əli olsan, işlərin qaydasında getməyəcək. Həzrət Əli əleyhissalamda olsun. Deyir ki, Ərəftullah bi fəsxil əzaim. Allahı necə tanıdın? Orada deyir, tanıdım ki, planlarımı alt üst elədi. Planlarımı alt üst elədi. Mənə Allahı belə tanıdım. Mən tədbir tökdüm, ağlımı işlətdim, hər şey qaydasında gəldi dağıtdı. Mən Əli, ki ondan da üstün peyğəmbərdir də, deyim, mən də olsam Allah gəlib mənim planımı da alt üst eləyəcək. Bu həyatın qanunudur. Həyatın qayda qanunudur. Çətinlik olur, hərdən biz təəccüblənirik. Nə oldu? Nə, heç nə olmayıb. Budur elə, bu həyat budur. Nə olacaqdı ki? Nə oldu belə oldu? Nəyə görə belə oldu? Heç nə, hər şey qaydasındadır. Qaydasında yəni belə olmalıdır. Elə işlər qaydasındadır. Qaydası budur ki, bəzi işlər düzəlsin, bəzi işlər düzəlməsin. İnsan gərək bəzən ziyana düşsün, bəzən xeyrə düşsün. İşini dəqiq hesab kitabla görsün, amma bəzən ziyan zərər də olsun və olmalıdır. Dünyanın qaydası budur. Ona görə hədislərdə var, ticarətçilərə deyir, alın, satın, eybi yoxdur, hərdən ziyan da eləyin, risk də eləyin, amma yaşayın da, həyatın qaydası budur. Eybi yoxdur, bir dəfə də ziyan elə, 5 dəfə də xeyir elə. Yəni bundan hər dəfə məyus olma, narahat olma. Hədislər bunu deyir. Bədənə hərdən bir virus daxil olmalıdır, bədən mübarizə aparıb müqavimət göstərsin. Həyatda da o viruslar olmalıdır ki, sən möhkəmlənəsən, sən güclənəsən. Bir nəfər, bir dəstə adam səfərə getmişdi. Gəldilər, dedilər, ya Rəsulallah, cəmaatın çoxu təəssüf ki, belədir, zahirə allanandır. Zahirə allanmaq insanların evini yıxır, müsəlmanların evini yıxır. O dövrdə də, bu dövrdə də gəldilər, təriflədilər. Dedilər, biz bir dəstə adam səfərə getmişdik. Mə rəeyna əfzələ min fulanin. Dedi ki, amma filan kəs vardı bizim içimizdə. Adın nə idi? Filan. Hədisdə belə gəlib. Amma bundan üstünlüyü görmədik. Fəzilətdir. Ən üstünümüz səfər yoldaşı bu idi. Necə yəni? Peyğəmbər buyurdu, yəni nəyə görə bil, hardan bildiniz bu üstündür? Buyurdu ki, dedilər ki, kənə yəsumun nahar, səhərlər oruc idi. Dayanacağa çatırdı, o vaxt karvanla hərəkət edirdilər. Biz yemək yeyib, biraz istirahət eləyəndə bu namaz qılırdı. Namaz, oruc, dua, zikir, ən üstünümüz bu idi. Peyğəmbər buyurdu ki, bəs işlərini kim görürdü? Səfərdə adamın işi olar da, hərənin bir işi olar. İşlərini deyir də, bu belə fəzilətli abid, biz bunun xidmətində idik. Bu namaz qılır, oruç tutur, biz buna xidmət eləyirik. Peyğəmbər nə cavab versə yaxşıdır? Buyurdu ki, kullukum əfzəl minhu. Hamınız ondan üstünsüz. Hamınız ki, öz işinizi özünüz görürdünüz və onun işini onun əvəzinə görürdünüz, hamınız ondan üstünsüz. Onun namazı, orucu sizi aldatmasın. O tənbəl adam da adət eləyib ibadətə. Adət eləyib. Düzdür, sənə oruc çətin gəlir, amma onun təbinə uyğundur. Bilirsiniz, adamın var təbinə namaz uyğundur, oruc uyğundur. Biraz insan mürəkkəb varlıqdır, səthi qiymət vermək olmur. Siz ondan üstünsüz, hamınız ondan üstünsüz. İmamlarımızın hamısı ev işlərini özləri görürdü. Əli əleyhissalam ayaqqabısını özü təmir eləyirdi. Yəni əlinin altında da adam da olardı, işçisi də olardı, qulamı da olardı, amma yox, bir qism işi insan özü gərək görsün. Hətta yaşlı vaxtlarına qədər. Bunun insanın canına da xeyri var, mənəviyyatına da xeyri var. Hədisdə var, öz yükünü başqalarının boynuna qoyan adamlara mələklər lənət oxuyur. Tüfeyli gəzir, namaz qılır kişinin oğlu, cəmaat da bunun işini görür. Bu adama mələklər lənət oxuyur. Şəxsi işlər ibadət sayılır. Şəxsi işlər hamısı ibadət sayılır. Bəzən də şəxsi işlər çoxalır, adam narahat olur ki, mənim başım çox qarışır bu işlər. Narahat olma, bu Allahın bir lütfüdür sənin üçün. Allahın tərtib elədiyi bir proqramdır. Çətinliklərin bətnində inkişaf var. İnsan çətinliyin övladıdır. Bir alim deyirdi ki, dünyaya gəlməyimiz ananın çətinliyi iləndir. Allah anaya çətin anlar yaşadır. İnsanın dünyaya gəlməsi əziyyətdən təvəllüd baş verir. Əziyyətin mövlududur insan, əziyyətdən dünyaya gəlir. Bu, onu göstərir ki, yəni əziyyətlə başlandı. Analar üçün deyir, ana, qadın doğuş zamanı ölsə şəhiddir. Çox əziyyət çəkir uşağı dünyaya gətirmək üçün. Və ondan sonra tərbiyə ilə xarab eləyirik. Biz çox nəticəyə fikir veririk. Oğlum, gətir görüm qiymətlərin necədir? 5, maşallah, gəl sənə hədiyyə alım. Amma prosesə diqqət eləmək lazımdır. Oğul, nə qədər əziyyət çəkdin bunu əldə eləmək üçün? Oğlun zehni güclüdür, o demək deyil ki, o, ya, bunun zehni güclüdür, bunun zehni zəifdir. Bu zəhmət çəkib 4 alıb, o zəhmətsiz 5 alıb, onun zəhmətini qiymətsiz qoymaz. Zəhmət önəmlidir. Uşaq görsün ki, qiymət bunun zəhmətinə verilir, nəticəyə yox. Və zəhmət çəkilən yerdə də adətən nəticə olur. Bəzən də nəticə olmur. Uşaq görsün ki, dəyər verilən şey bunun əziyyətidir, nəticəsi yox. Zəhmətsiz nəticənin görsün heç ata-ananın yanında da o qədər dəyəri yoxdur. Biz bilmirik, biz ancaq tərbiyə üsullarını dəqiq bilmirik. Uşaqları belə bir müsabiqə olsun, görək kim əziyyət çəkəcək bu gün. Kim daha çox zəhmət çəkəcək bu gün. Bu həyatın fəlsəfəsidir. Hər bir məişət məsələsini ibadətə çevirmək şansı var insanın. Hər bir məişət məsələsini. Sözümü bitirirəm. Hədislər oxuyum bir neçə dənə, bitirirəm sözümü. Buyurur ki, hədisdə buyurur ki, kim qadın qohumunu, qız qohumunu sevindirsə, xalası, bibisi, məsələn, qızı, həyat yoldaşı, qadın, nənəsi, anası, hər kim olur olsun, kim onu sevindirsə, Allah onu qiyamətdə sevindirər. Məişət məsələsidir. Bir dənə xoş sözlə, bir hədiyyə ilə onu sevindirəsən. Hədisdə var ki, bir adam ailəsi üçün gedir bazarlıq eləyir. Biz deyirik, təbiidir də adam bazar. Təbii demə də, təbii bildi. Amma niyyətin nədir? Allah rızası üçün niyyətlə çıx. Buyurur ki, elə bil acları doydurmuş kimidir. Acından ölən adamları doydurmuş kimidir. Kim qızını sevindirsə, hədisdə var, elə bil İsmail övladlarını əsarətdən azad edib. Həzrət İsmail peyğəmbərin məsələn övladları döyüşdə əsir olub, onları əsarətdən azad eləyib. Kim oğlunu sevindirərsə, oğul övladını sevindirərsə, hədisdə var, Allahın qorxusundan ağlayanların savabı yazılar ona. Dalıca buyurur ki, və mən bəka fi xavfillah əzzə və cəl ədxələhullah fi cənnatin nəim. Kim Allah qorxusundan ağlasa, Allah onu cənnətə daxil edər. İbadətdir. Hər bir addımımız ibadətdir. Adam bilmir necə şükür eləsin belə Allaha. Həyatımı yaşayacağam, yuxumu yatacağam, qarnıma çörək yeyəcəm, üzr istəyirəm. Qızıma hədiyyə alacağam, oğlumun ürəyini sevindirəcəm. Allah deyir, yaz mənim ayağıma. Yaz mənim ayağıma, ibadətə çevirim sənin üçün. Xüsusi hədiyyələr verim sənin üçün. Belə Allahın qədrini bilmirik, dəyərini bilmirik, həyatımızı bərbad edirik. Elə bilir Allah məsciddədir ancaq. Allah deyir, hər işi mənim üçün elə, mənə görə gör. Bir qadın, mən yadımdan çıxıb, amma heyf, həyat yoldaşına su gətirirsə, bilmirəm nə qədər savab yazmışdı hədisdə. Mən dedim, qadınlar bunu bilsə, zorla deyər ki, su istəmirsən, çay. Amma indi məsələn, kişi deyir, çay ver. Kişi deyir, çay ver, qadın deyir, həvəsim yoxdur, bəlkə özün süzüb içəsən. Bilmir də ki, ona nə qədər Allah fəzilət verir. Bu cəmaatın başını allatmaq üçün deyil, Allahın əzəməti, rəhməti, mərhəməti budur ki, sən hər bir həyatın işini ibadətə çevir. Hər bir gündəlik işini ibadətə çevir və hansı səmtə getsən, istəsən elə mənim səmtimdir o, mənə tərəf gəlmisən. Bu çox mühüm məsələdir ki, bunun üzərində çox düşünməliyik və çalışmalıyıq, niyyətlərimizlə Allahın rizayətini əldə eləyək. Bağışlayın vaxt.